üç rəngli bayraq ilə bükülmüş tabut gəlir. İçində zər zibadır, şəhiddir, yaqud gəlir. Şəhid analarının yaşlı olur gözləri, dərddən taqəti qalmaz, ayaq tutmaz dizləri. Şəhid atalarının başı diçdir, əyilməz, ürəyində çəkdiyi, dost tanışa deyilməz. Şəhidin körpələri bilməz nədir, nə olub, atasının şəninə böyük məclis qurulub. Hər şəhid bir dünyadır, demə bircə can gedir. Hər gedən bir şəhidlə böyük bir cahan gedir.